Podiumun özel, gözəl, dəyərli xanımları. Hər birinizi salamlayırıq. Həm Instagram, həm də TikTok izləyicilərimizi. Növbəti canımızdan gəlmişik. Qutularımız var. Yeni qutular gəlir və onları sizlərlə bərabər açmaq istəyirik. Podium ekibi olaraq hamımız buradayıq. Əli bəy, xeyirli olsun. Axşamınız xeyir olsun. Hər birinizi salamlayıram. Yenə iş başındayım. Ya Allah deyək, başlayaq. Qutularımız gəlib və onun maşallah olsun. Bugün sizlərə təqdim edəcəm yeni mallar. Hər kəsə salam, axşamınız xeyir olsun. Necəsiz, əziz və dəyərli izləyicilərimiz. Sizlər üçün gözəlliklər təqdim edəcəm. Bu gözəlliklər bizə ikinci mərtəbəyə gəlib, yəni hamısı mənə gəlib. Bəli. Nə gözəldir bu. Unibasımız var idi, bitdi. Var idi, bitmişdi. Eynən bu rəngi istədiniz ancaq. Qarası da var bizdə, qırmızısı da var, göyü də var. Mint rəngi sevildi, bitdi. Yenidən gətirdik. Yenidən gəldi, mint rəngi. 50-52-yə cəmbə. Belə şleflə, belə bir gözəl plasiyadır. Bütün damla daşlarından üzəri baxın. Damla daşlarının çox gözəlliyi. 42-dən 50-yə cəmbə paçka hazır. Getdi bir rəng. Çox gözəl bir modeldir. Əyində də çox qəşək qalır. Hər vaxtınız xeyir. Hər kəsi salamlayırıq. Əli bəy zövqü danışır. Bəli, Rəna xanım. Arzu xanım, qiyməti hələ deyə bilmirəm. Yeni rəngini gətirmişəm. Sabaha inşallah bəlli olar. Köhnəndə yadımda qalmayıb. Qardaş bacı toyuna məncə qiyinməyə Malina. Elə analar da giyər. Bu rəngi cavan analar aldı. Oğul toyu, qız toyu, ilk evlad toyuna. Bu rəngi deyərəm baldızlar, bacılar ala bilər. Daha çox gənc xanımlara. Böyük gəlinlər, evin böyük gəlini aldı qardaş toyuna, nə bilim, qayın toyuna. Bax, belə qəşəng paltardır da, alırlar Rıbqa model, yanında da belə bir şleyfi var. 42-50 bədən. Mədiş axşamı, xeyr necəsən? Axşamınız xeyir, podium ekibi, təşəkkürlər. Əli bəyin üzü necə də nurludur. Çox sağ olun. Yorğundur. Əli bəyin üzü bütün günü xanımlarla işləməkdə. Əzdə qiymətlər sabaha inşallah. Köhnə qiyməti yadımda qalmayıb. Bu da gəldi zakazdan. Bu da bitmişdi və yenidən gəldi. 42-dən 50-yə qədər gəlir. Ümumiyyətlə, bu rəng çox sevildi bizdə və yenidən gəldi. Paskada var 4 dənədir, 42-dən 50-yə sonra xanımlar, baxın. Bax, belə bir hörük rüsunkalarla, belə hörük rüsunkayla, drapirovkayla, kloşmadır. Daşqarşı az xoşlayan xanımlar üçündür, oradan da çox qəşəng idi. İncə bir modeldir. Elektro göy, çox qəşəng, xanım ana paltarı da. Xanım ana paltarı, işimizə çox deyil, yaxşıdır. Yox, məncə yaxşıdır. Qəşəng idi. Aha, hamısının qiymətlərini soruşurlar. Mən deyə bilmirəm hal-hazırda, yadımda qalmayıb əvvəlki qiymətlər. Elə bir gözəl libas gəlir. Bu da bizdə olmuşdu. Hə, bu da idi, sifarişə gəldi. Bitdi və yenidən var, gəldi. Yaşlı var idi. Paylaşmadan bitdi ya ilahə. Hələ bu biz qızlarımızla öz aramızda buna Kleopatra model deyirik. Çox qəşəng idi. Su yeşili super. Rəngi. Su yeşili yox, zümrüd yeşili. Zümrüd yeşiliyim. Səhv dedim. Bu gözəl rəngdir belə. Kleopatra əla paltardır. Bundan bax, qara da gəldi. Zakaz paxtodur da, bunlar həftəyə satdıq. Həftənin satışıdır bunlar. Bəli, bitmişdi və yenidən gəldi. Rəna xanım, təşəkkürlər bizlər də sizi. Xanımlar, baxın, ikisi də bir-birindən gözəldir. Aha, neçədir xanım? Modlu paltardır, modlu xanım. Qiyməti deyə bilmirəm, yadımda qalmayıb. Neçədir? Yadımda qalmayıb mənim. Haradasa 220-250 manat, bilmirəm tam, yalan deyərəm. O civarda olacaq. Hə, belə 220-250 manat, super paltardır. Daşsız, qaşsız, kulturlu paltar. Sadə, eleqantlı. Daş, qaş yox, zər yox. Işıldamır, parıldamır, amma özü şokdur, baqat paltardır. 42-50 bədən. Zakazlar gəlir. Zövqlər müxtəlifdir. Qara superdir. Hər iki rəngi. İkisi də bax, gözəldir. Bax, bu da ən sevdiyi bizdir ya. Ən bu bitmişdi bizdə. Hə, bax, bu da super satış görür bizdə. Çox sevildi bu donumuz. Qarası, göyü, yaşlı. İndi görək, nə rənglər çıxacaq. Üç rəngi ilə olub bizdə satışda. Hə, üçü də qutarıb. Qara da bitib. Yaşıl da, göy də. İndi göy çıxdı hələ. Nətən xan buyurub gələ bilərsiniz. 42-dən 50-yə zaten bu an qiyməti bəlliydi. Bu gül bütün gözəl bir rol oynayır. Bütün artıqları gizlədir. Gözəl paltardır. Çox qəşəng var. Belə super plasiyalı. İzləyicilər var.
Əlbəttə var, 200 nəfər Instagramda izləyir, 300 nəfər TikTokda. Və deyərdim ki, bu dona mən yaş məhdudiyyəti qoymuram, çünki hər yaşda xanımlar əldə edə bilər. Gənc də, orta yaşda gəlib əldə edib. Sevilən bir dəstimizdir. Bu, hə, bu sevilən dəstimizdir. Bu da sifarişə gəldi. Bu da xanımlar, baxın, hər birindən cəmi 4 ədəddir. Bax, hər ölçüdən 1 ədəd, 42-dən 50-yə qədər. Bunu da dəfə-dəfə satdıq. Bu təzə variantıdır, xanımlar. Burada görürsünüz, pencək bir saçı qızıl düymələrlə. Aha, biraz əlavələr olunub bunda. Pencək qızıl düymələrlə. Plus da yubqa uzundur. Bax, belə yubqası var uzun. Da açmıram uzun uzadə, kəməri də var. Printə uyğun da qolunda print var. İçi də belə qatlayırsınız. İstəyirsiniz qolunu qatlayarsınız. Çox qəşəng modeldir. Əyində də gözəl qalır. İstəsəz qolunu qatlayarsınız. İçindən leopard çıxacaq. Belə maraqlı görünəcək. Çox qəşəng. Maraqlı bir dəstdir. Sonra nə var? Ölçü aralığı da 42-dən 50-yə qədərdir. Hə, deməli. Aha. Bu nə gözəllikdir. Nənələr üçün. Bax belə. O yepyeni bir modeldir. Manis, bu manisiz olmur da bugün. Olmazsa olmazımız. Nənələri, əlinin nənələri. Olmazsa olmur, bu manisiz. Nə gözəldir bu. Çox qəşəngdir. Hə, bir dənə korobka gətir, gəl. Məndə. Yorulmayan Sürkə xanım, təşəkkürlər. Hər kəsi salamlayaraq, yemək soruşursunuz. Səhifədə paylaşılan, paylaşılı bəzi sadəcə yadımda deyil indi qiymətlər. İkinci rəngidir, yoxana götür bizim. Bu da bax, deyim ölçüləri. Aha, hər iki rəngdə gəlib. 46-dan 56-yacaq. Ay, maşallah. 46-dan 56-yacaq, ana paltarı da, qadın paltarı, nənə paltarı. Nənə, ana, orta yaş xanımlarımız üçün. Çox qəşəng, parlaq, belə firlamutlu mirvari rəng parçadır. Necədir? Görmürəm. Çox gözəl. Möhtəşəm. Qəşəm paltardır. Çox samballı bir plaçadır. Bunu daşıyan xanımın əynində bilirəm ki, möhtəşəm görünəcək. Bocum xanımı da bizim analar, mənim analarım. Bəli. Əsl belə qadın paltardır. Saç rənginə, dəri tonuna uyğun seçim eləyə bilərsiniz. Bu nə gözəllikdir oradan çıxır. Biri-birinin ardınca gəlirlər bu modellərimiz. Paçka açacağım sizin üçün, düzlər məndən qabaq açdı. Görək bu nədir, alaq. Ola bilər, Kumar xanım. Təşəkkürlər. Aa, bu kostümdür. 52, bahar nə ölçülərdir orada, deyə mənə görək. 52, böyük bədən qəşəng kostüm gəlir. Ay, nə qəşəng kostümdür bu. 50 yaşı əlbəttə olar ki. 50-dən 60-a can xanımlar. Sadə şalvarı var, baxın. Görün, nə yaxşı kostüm. Ora dizdən bizi salamlayırlar, biz də sizi salamlayırıq. Bax, belə şalvar enli, bu da qəşəng layiqlı nəmal. Belə qaşlarla olan modelimizdir. Görünə qəşəng qaşdır. Kürəyə qaşsızdır, rahat oturasız. Qolları amma bütün qaşdır. Bunlar hamısı mənə gəlib, ikinci mərtəbəmizə gəlib. Belə kokteylli bir. 3 gün